Hörmətli İlqar müəllim, bildiyiniz kimi Kasp Enerji Club hər ilin sonunda öz üzvləri arasında sorğu keçirir və bu sorğu nəticəsində iqtisadiyyatda aktiv, fəal iştirakçılara mükafat təqdim edir, Kaspian Biznes mükafatını. Mən çox şadam ki, növbəti dəfə Aspetrol şirkətinə biz bu mükafatı təqdim edirik və icazə verin, sizi təbrik edin bunun münasibətlə, buyurun. Çox sağ olun. Mən də Aspetrol şirkət adından növbəti dəfə bizi bu mükafata layiq gördüyünə görə Kaspian Enerji Kluba öz təşəkkürümüzü bildiririk. İnşallah biz bu sahədə fəaliyyətimizdə daha aktiv olaraq davam etdirəcəyik. Təşəkkür edirəm.